Tovuz cəmaatı el dilində desək çox qoçaqdır. Burada kənd təsərrüfatının demək olar bütün sahələr inkişaf edib. Rayonun iqlim şəraiti də onun üçün əlverişlidir. Xüsusilə də üzümçülük, kartof əkini və arıçılığa maraq böyükdür. Arıçılıq təsərrüfatlarında adətən belə papaqlardan istifadə olunur, amma burada bir nüans da var. Arı yalnız təhlükə hiss edəndə sancır. Ona görə də bu papaqlardan istifadə etməsək də olar. 16 ildir arıçılıqla məşğul olan Xəyal Qarayev deyir ki, bu canlıların faydası böyükdür. Ona görə də tamamilə başqa sahənin mütəxəssisi olduğu halda arı da saxlayır. Dağlarımız bilirsiniz, Azərbaycanda ən gözəl dağ, Kiçik Qafqaz dağlarıdır. Biz arılarımızı ora aparırıq. Orada olan çiçəklər nəinki Azərbaycanda, heç dünyanın çox yerində olmayan bir şeylərdir. Onlar yalnız orada yetişən çiçəklərdir. Hər bir, belə deyək də, biz həmin Qafqaz dağının sıra boyu qoyuruq qoşqularımızı. Həmin qoşquların arasında harasa 10 km, 15 km məsafələr var. Hər bir ərazinin öz çiçəyinə görə balında fərq yaranır. Məsəl üçün, gördüyünüz kimi açıq bal əmələ gəlir, tünd bal əmələ gəlir, ondan da tündü olur. Görürsünüz ki, hətta yaşıl rəngdə ballar süzmüşük. Arıçı təsərrüfatında dədə-baba qaydasından tamamilə imtina edib. Ənənəvi arıçılıq təsərrüfatlarından fərqli olaraq, burada arılar belə polistrol yeşiklərdə saxlanılır. Bu arıçılıq üçün həm əlverişlidir, həm də məhsuldarlıqda öz təsirini göstərir. Taxta yeşiklərdə mən ümumiyyətcə istifadə eləmirəm. Taxta yeşiklərdə niyə istifadə eləmirəm? Həm daşınması əziyyətdir, həm günəş istəndə içəridə temperaturları saxlaya bilmir, əziyyət çəkir. Amma bunlar həm yüngüldür, həm termos rol oynayır, həm istiliyi saxlaya bilir.